Bismillahirrahmanirrahim. Selamu arzı, edeb ve ihtiram siz aziz şevçe caniye Zehra Selamullah Aleyha'nın çörenlerine, məxsusən bernameye Ebru Şerbela'nın tamaşatçılarına, elhamdülillah vel minnən cinem, tevfiq tapışır Şerbela'yı mahalladan, kenar-ı cevari, Hz. Seyyid-i Şühada Aleyhisselam, Hz. Qəmər-i Münir bəni Haşim Əbul Fəzl Əbbas aleyhisselam Beynul Hərəmin-i Şərifindən yetişaq sizin xidmət dərzə Cəbi Həzrəti Qasimdir Müsadif olub Şəbi Cümeyi Həzrəti Seyyid-i Şəhədə aleyhisselam Baqən Kərbəlayı Məllədə yeriz boşdir Baqən Mən içim Kərbəladiyəm Mən içim İstədiyoda dayanmışam Beynul Hərəmin-i Seyyid-i Şəhədənim Nizara elirəm, ürəyim əsir. Halıcım, dərk elirəm o əşxası ki, hər il Kərbəlada olardılar, hər il Muharrəmim özlərin yetirərdilər Seyyid-i Şəhədanın cavarına, vəli bu il gələ bilməyiblər. Hamısın dərk elirəm. İnşallah ki, hər şey tezliqcan Müşərrəf olasız ziyarəti Seyyid-i Şəhədayəm, müşərrəf olasız ziyarəti Həzrəti Qəmər-ül Əşirə, Qəmər-i Münir bəni Haşim, Əbul Fəzl Əbbas əleyhissəlamə. Buram Kərbəla, buram həman o yerdir ki, Seyyid-i Şəhədanın balaları əsir qaldılar. Həman o yerdir ki, Əli Əkbər Seyyid-i Şəhəda şəhadətə yetişdi, Həzrəti Qasım Seyyid-i Şəhədə şəhadətə yetişdi. Əbul Fəzl Əbbasim Seyyid-i Şəhədəm şəhadətə yetişdi. Və günümüzün bəhsi dər moridi nə cür eləyə bilduq Seyyid-i Şəhədənin vasitəsi ilə Allaha təqərrüb tapaq. Allaha yaxınlaşaq ki, Xudavəndi Mutal özü də vədə veribdi ki, Seyyid-i Şəhədənin yolu ilə eləyə biləsiniz. Mənəm Yaxınlaşasız, təqərrüb tapasız. İnşallah ki, hamımız bir vasitəyim. Seyyid-i Şəhədə aleyhisselam Allaha yaxınlaşıb və cüz-i müttəqindən oldu. Əvvəli bərnamədə səlam verək Seyyid-i Şəhədəyə və səlam verək Həzrəti Qəmər-ül Əşirə, Qəmər-ül Münir bəni Haşimə, qeydəx cəlax xidmət istəyir. Sallallahu aleyk ya Mevla ya Ebu Abdillah Sallallahu aleyk ya Mevla ya Ebu Abdillah Esselamu aleykem Ya İbni Resulillah Esselamu aleykem Ya İbni Emir el-Muminin السلام عليكم يا ابن فاطمة الزهراء السلام على الحسين وعلى علي ابن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين صلى الله عليك يا مولاي يا قمر الأشيرة السلام عليك يا ابن أمير المؤمنين السلام عليك يا ابن أم البنين السلام عليك يا قمر منير بني هاشم السلام عليك يا باب الحوائج السلام عليك يا أبا الفضل العباس Bəli əzizlər, səlam verdik Həzrəti Seyyid-i Şəhədə aleyhissəlamə və Həzrəti Qəmər-i Münir bəni Haşim Əbul Fəzl Əbbas aleyhissəlamə. Gedək bilməyən bərnamı görək, qeydək cəlaq xidmət istəyir.
Mən əzizlər, müddətdədən yenə hər təşbə təhsilə salam ərz edirəm. Kərbəlayı müəlla deyodur ki, eşidirsiniz əzayı Həzrəti Qasim, salamullah əli, səhərdən gəlirlər, xunça gətirirlər, əzadarı edirlər, baridi hərəmi Seyyid-i Şəhədə əleyhissalam olurlar. Mən deyirəm, yeriz boşdur, vəli, ey kaş gəlib özüz görəydiz, bu mənzərələri tamaşa eləyəydiz, bu səsləri eşidəydiz və vaqən özüz dərk eləyəydiz ki, Kərbəladə yeriz boşdur. Sabah Məhərrəmin 8-i keçən illərə təcənəm əzayə zəncirtiyi vardır Kərbəlayə Məllədə səhər çağı inşallah ki, Şəbəkəyə cani Zəhra salamullah əleyhədən canlı surətdən zində və müstəqim surətdən inşallah xidmətlərizəm pəxş eləyəcək ta sizdən bu əzadardan istifadə eləyəsiz və bugün tepki rüsumi ki şəhri İsfahanda vardım onlar həftəmi Məhərrəm Məhərrəmin 7-si əzayi zəncir tiğləri var idi ki bugün 10 minlər nəfər İsfahanda tüçədən, xiyabandan zəncir tiği verdilər və əzadarı elədilər Həzrəti Seyyid-i Şəhədəm əleyhissəlamə. Məcmur-i Salim İmam Hüseyn əleyhissəlam çalışır tam bu əzadarlıqları və dünyanın başa başından əzadarlıqları xidmətlərizə pəxş eləsin bu məlizi ki var, bunu xoşluğu ki var idim. Hətta gəl bir zərrə ürəkləriz aram ola Kərbəlayı Məllanı görəsiniz, əzadarlıqları görəsiniz, evlərizdə əzadarı eləyəsiniz. Xidmətlərizə ərz elədim ki, Seyyid-i Şəhədə əleyhissəlam və Əhl-i Beyt əleyhimussəlam vəsilədilər tam bəşəriyyət Allaha təqərrüb tapan. Qəbl az viladəti Həzrəti Seyyid-i Şəhədə əleyhissəlam Seyyid-i Şəhədənin təvəssütü ilə, əzadarıqları ilə, ağlamaları ilə təvəssül vurmaq Seyyid-i Şəhədə əleyhissəlama Allaha təqərrüb tapıblar və Allah onların günahlarını bağışlayıb. Nə tənha bəşəriyyət, bəlkə ənbiyadəm Seyyid-i Şəhədə əleyhissəlamın vasitəsi ilə, bəxusus peyambəran ulul əzmidəm bir vasitəyə Seyyid-i Şəhədə əleyhissəlam Allaha təqərrüb tapıblar. Dünən keçən bərnamədə xidmətlərizə ərz elədim ki, İmam Sadiq əleyhissəlamdan rivayətdir ki, kulluna sufunan nicad və lakin səfinətul Hüseyn əsrəm. Əhl-i Beyt əleyhimussəlam hamısı kəşdiyə nicaddir. Lakin Seyyid-i Şəhədə əleyhissəlamın cəmisi həm böyükdir və həm sürətlidir. Əhl-i Beyt əleyhimussəlam vasitədilər tabiz Allaha yaxınlaşaq ki, Quranda buyurur ayə 35 surəyə maidədə buyurur ki, mənim qapıma gələndə vəsilə ilə gəlin. Və bu vəsilə ilə mənə yaxınlaşırsınız. Əhl-i Beyt əleyhimussəlam hamısı vəsilədir. Bilxüsus Seyyid-i Şəhədə əleyhissəlam ki, rivayətin xidmətləri zərz elədim. Seyyid-i Şəhədə əleyhissəlamın cəmisi həm sürətlidir və həm sürətlidir və həm böyükdir. Ənbiya oğluyam Seyyid-i Şəhədə əleyhissəlamın vasitəsi ilə yetişiblər Allaha və Allaha təqərrüb tapırlar. İmam Sadiq əleyhissəlam tərifi təqvada buyurur ki, təqva odur ki, Xudavənd-i Mütali ki, hər şeyə adamı əmr eləyibdir, onu əncam verə və hər şey ki, Xudavənd-i Mütali nəhy eləyibdir, onu əncam verməyə.
Seyyid-i Şühada Aleyhisselamın əzadarlığı bir əzadarı idi ki, Allah bu əzadarının binasını qoyubdu və Allah özü əzadarı Seyyid-i Şühadamı, Seyyid-i Şühadanı vücuda gətiribdi. Həman Seyyid-i Şühada Aleyhisselam için qəbl əz təvəllüdü neçə minlər nəfər Seyyid-i Şühada Aleyhisselamın vasitəsilə Allaha yaxınlaşıblar. Zamanı təvəllüdü nə qədər adam Seyyid-i Şühadanın əli ilə şəfa tapıblar. Bəd əz şəhadəti Seyyid-i Şühada Aleyhisselam nə qədər insanlar onlar iki yolların itirmişdilər Seyyid-i Şühada Aleyhisselamın vasitəsilə yola gəliblər və Allaha yaxınlaşıblar. Mən məzərət istəyirəm bir xatırı bu ki, Kərbəla çox hissidir. Məxsusən biz iki təribən neçəminci təbəqədiyik və hissi çox dərdir. Ona görə mən tərlirəm, mən buna görə məzərət xahlı edirəm xidmətlərinizdə. Ərz edirdim xidmətlərinizə ki, Seyyid-i Şühada aleyhisselam vasitədir ta biz Allaha yaxınlaşaq. Nə qəd eşitmisiniz, nə qəd macəralar iki kitablarda yazılıbdır ki, Seyyid-i Şühada aleyhisselamın təvəssütü ilə tərəf xilafkar idi. Əqlə gəlməyən işləri görürdü. O işləri görürdü ki, nə şər qəbul edir, nə ürfü qəbul edir, nə əqli qəbul edir. Bəli, bəxatirim, bir zərrə məhəbbəti Seyyid-i Şühada aleyhisselam Allaha təqərrüb tapıbdı və yaxınlaşıbdı Xudavəndi Mütəala və aqibət bir xeyr olubdu. Bu, həman Seyyid-i Şühada aleyhisselamdir. Həman Seyyid-i Şühədayı ki, öz ürəyinin qanın bərişlədi tam bəşəriyyət cəhlidən nicad tapsında. Bu, həman Seyyid-i Şühəda aleyhisselamdır ki, indi bir xatirim, bu əməlim, Xudavənd mütəal bu nuri, bu işıqlığı dünyanın başa başında yandırıb ki, tam dünya əhli bir fasitə Seyyid-i Şühada aleyhisselam Allaha yaxınlaşsınlar və behiştiyi olsunlar. Dünyanın hər nüqtəsindən nurim Seyyid-i Şühada aleyhisselam yanırım. Və nə qədər insanlar bəd əz 1400 şəhadəti Seyyid-i Şühada aleyhisselamdan sonra nə qədər indi hal-i hazirdən Seyyid-i Şəhədanın təvəssütü ilə bəşəriyyət nicad tapır. Allaha yaxınlaşırlar. Bu, Seyyid-i Şəhəda aleyhisselamdır. Və əzadarim Seyyid-i Şəhəda da həmantor. Hər kəs Seyyid-i Şəhədaya əzadari eləyir. Hər kəs Əhl-i Beyt aleyhimussalama əzadari eləyir. Allaha təqərrüb tapır. Allaha yaxınlaşırım. Ənvab əqsamı əzadari ki, müntəsibdilər Seyyid-i Şəhəda aleyhisselamə. Hər əzadari ki, müntəsibdir Seyyid-i Şəhəda aleyhisselamə, adamı Allaha yaxınladar. Baistolar tam Xudavəndi Mütəal bir xatiri öz Həbibim Seyyid-i Şühada aleyhisselam bəndəsin, bağışləsin və təhsin özünə sarı. İnşallah ki, biz cüzü o əşxasdan olduq ki, Seyyid-i Şühada aleyhisselamın vasitəsi ilə Allaha təqərrüb toparıq. Eşitmişsiniz dastanı, mərufdur ki, bir nəfər aləmi röyanda gördü ki, İki dana behiştin yolu var. Bir tərəfində ulema, füzəla dayanıbdır. Bir tərəfində xadimin Seyyid-i Şühada aleyhisselam. Bir tərəfində nökəran Seyyid-i Şühada aleyhisselam. Görürlər, bu səfi ki Seyyid-i Şühada aleyhisselamı müntəsibdir. Gedirlər.
Veli o sefteç ulema fuzela dayanmıştı. Hamısı dayanıblar, çok çetin gedirlər. Bu alimleri bilirdir, istedim rədd olam, gedem dayanam. O səfi ki cüz ve noçaranı Seyyid-i Şəhədə aleyhisselamdır. Ondan tez varid olan behiştəm, mələikəm qoymadılar. Bu fəqət bir dana dərəcədir ki, bu bir dana fəzilətdir ki, fəqət o fəqət Seyyid-i Şəhədə aleyhisselamın nökərlərinin vardı. Gör nə qədər Allah Seyyid-i Şəhədə aleyhisselamın söyür ki, hətta nökəran Seyyid-i Şəhədə aleyhisselam ki, bir vasitəyə Seyyid-i Şəhədə Allaha yaxınlaşıblar. Hatta behiştin kapısında da istemir bu nökerler mətəl olsunlar, əziyyət olsunlar. Bu həman Seyyid-i Şəhədə aleyhisselamdır. Her bərnamədə, əvvəli Muharrəmdən ta indiyəcən, her bərnamədə xidmətləri zərz eləmişəm ki, Seyyid-i Şəhədə istisnai aləmdir. Və Seyyid-i Şəhədənin nökerləri də cüz və nökeran idi ki, əvvəlin əşxasdırlar ki, var edin, behişt olacaqlar. İnşallah biz bir vasitə Seyyid-i Şəhədə aleyhisselam Allah'a yaxınlaşmışıq və inşallah bu nökərçiliyimiz, bu ərzi iradətimiz tamam ömrümüzün başa başa olsun. Bəlaməmiz qutuldu, sizin hər təşbə təkcizi Allah'a tapşırıram. Allahümme əccillə vəliyyəkəl fərəd. Ya Ali, madem.